Qəribə gəl, mən Qəribəcə, mən iyrənmiş kimi oluram, başa düşdün? Amma nini, indi onlar da belə yaradıblar da. Mən keçmirəm. Qədərə qarşı çıxmaq düzgün deyil. Kişi də başda, və ailələr də. Mən yox, yox, yo, mə, mən mən iyrənirəm Səmra. Mən mən gözümdən düşür o insan, gözümdən düşür, iyrənirəm o insandan. Vallahi saat 20 özüm də belə 5-6-a görə qalmışam artıq. Yo yo mən həmin insamdan iyrənirəm Allah haqqı. Deyirəm də məni söy ağzıma gələndi. Mənə hər səhv elə keçərəm amma o kimin isə yanına getmək, danışmaq onu keçə bilmirəm. İyrənirəm. Xasiyyətin belədir. Hə məndə də, də oldu, məndə tiksinirəm. Öyrənməyə ehtiyac var göz qabağındadakı xəyanətə. Deməyə ehtiyac var uşaqlar. Məzələnsiniz siz də məndən. Harda nə etdətər eliyib? Yəni hey, boş ver, o barədə danışmayaq. Sonra da o özün bir şey sayacaq hızqırtdı getdi. Hansı qız xəyanət eləndə oğlan deyir, keçirəm, gəl, eybi yoxdur. Heç bir oğlan nə yaxşı kişiliyinə sığışdırmır. Sən də qadınlığına sığışdırma. Qız xodə deyirəm, süvgəni istamır. Mən deyirəm də, mən iyrənirəm xəyanətdən. Mən başqa vaxt ayrılıanda depresiya düşürəm. Amma indi heç vəcimə də deyincə iyrənmişəm, Allaha haqqı. Mən vəcimə belə deyil. Yazıbla sevinçlə gedib ruya. Ruh kimdir? Etəb eləyib. Allah xoşbəxt eləsin. Amin. Sevgilisi. Məşallah hmm, olsun. <laughs> Dəyirəm ki, mən Əzizim, hər şey pul deyil. Oğlan var ki, pulu var, hər şey var, ponyatkası yoxdur. Hə, hə, ruhum almasın. Oğlan da var ki, çox pullu oğlanlar həmişə özün dartana olurlar və qızı saymırlar və onlar da əzizə çox qız düşür. Orta təbəqəlinə sev normalı sev ki, o da səni sevsin, dəyər versin. Bir də özündən bir az çirkinisən.